Ağ salamızlar. Yeni bir video ilə qarşınızdayam. Bugünkü videomda mən sizə Free Fire üçün təzə bir hiləsini göstərəcəm. Hilə yəni ki 2-3 gün əvvəl yaranıb çox təzədir. A, deməli nə tələb edirib bunu? İlk növbədə nə edirsiniz? Giri, deməli videonun aşağısında yorumlar bölməsi də və daxil oluruq bu Telegram ə, bota, yəni adını ya da ki Telegramdan sadəcə girə bilərsiniz. Axtarış bölməsində və yaza bilərsiniz sonra Free Fire hilə robot. <coughs> yəni hər halda ə, link olacaq yorumlar bölməsində. Girib baxa bilərsiniz. Daha sonra nə edirik? Bata keçdikdən sonra basırıq starta və belə bir şey gəlir bura, salamlayan yəni, nömrədən. Buna fikir vermin dostlar, nə edirikis burada? Basırıq bura hilə linkinə və gördüyünüz kimi burada deyir ki, zəhmət olmasa hilə nömrəsini seçin. Basırıq burada hilə 1, daha sonra nə edirik və 2 dənə olan burdakıları yükləyirsiz. Bu iki klikdən sonra ilk nöqtə açırıq bu menecer faylı. Yəni bu bizə mütləq şəkildə lazım olacaq ə ikinci çınaçıq üçün liçnaya pədə yaşıl olanı. Aşçıqdan sonra isə ə, qaydırıq dala və bu naçıq indi ə, bizə zarkiver lazım olacaq. Ona görə bunda qabaqçıdan ikiləyin. Deməli daxil olur, sadəsi verəm. Və gördüyünüz kimi kəmptən <coughs> dağlatıb ölməsi daxil olaraq və gördüyünüz kimi burada hanım ə deməli OPP HP FF yəni Free Fire yəni bunu açırıq, basırıq sonra bura. Yəni basırıq, açılır və açıldıqdan sonra nə edirsiz? Deməli çıxırıq burdan və giririk yüklədiyimiz o Prime Manager-ə. A, bir də bunu xatırladım ki, Free File-s də iç qabaqçıdan yüklənmə, yüklənməlidir. Daha sonra nə edirsiz? Burada girib burdan birinci, yəni birinci yerdən girirsiniz. Download A, download-a getdikdən sonra isə açdığımız faylı görüb biz də bu OBB 37 updateləməninə açırıq onu və görürük ki, burada assets faylı var. Yəni papkasını əldə edirsiniz. Deməli, daha sonra nə edirik? İndi ikinci ə, sağ tərəfə baxırıq. İndi gördüyünüz kimi burada gedirik, deməli Android-də daha sonra OBB və geri prefer burdan <coughs> və basırıq bunu basıb saxlayırıq. Ay ösfətin basıb saxlan, basırıq sadəcə üstünə və burdan ona basırsınız. Zə APK yazılıma gördüyünüz kimi yaxşıla basırsınız. Basdıqdan sonra belə bir şey açılır bizdə. Burda nə etməliyik biz? Deməli, a, birini basıb saxlayırıq birinci olana. Burdan <coughs> basıb saxladınız birinci olana. Daha sonra isə a, dəftətin basıb saxlayırıq üstünə və basırıq daha sonra bura gördünüz, basıb birinciyə. Daha sonra okey. Və burada bizdə yüklənmə gedir. Gördüyünüz kimi bizdə yaşıl işıqla yandı ki, yəni fayllarınız artıq dəyişildi. Qaydırıq bu, ikinci sağ tərəfdən dala qaydirsınız. Daha sonra isə gördüyünüz kimi burda faylımız artıq yükləndi. İndi <coughs> sizə etməliyiz burda yaşıl yanmayanı biz silməliyik burdan. Aha, sildi vəsə, gördüyünüz kimi İndi qarə şıxla yanındadır ki, yəni artıq hər şey hazırdır. İndi isə gənc irəy oyuna gəlisə göstərim ki, hər şey işləyir, hər şey yəni qaydasındadır.